Bu kadrlara diqqətlə baxın. Paşinyan kürsüyə gedir. Birazdan o 20 dəqiqəlik yalanları cütləşdirəcək. Yanıqlı çıxışdan sonra qalan kül dünyanın gözünə üfürülür. BMT tribunasından Azərbaycanı ittiham etmək üçün istifadə edən Paşinyan bu ali məkanı da kirlətməkdən çəkinmədi. Ənənəsinə sadiq qalaraq yazıq görkəm aldı. Sentyabrın 12-sində başlayan və bir neçə gün davam edən gərginlikdə Azərbaycanı günahlandıraraq güya ölkəmizin Ermənistana qarşı təcavüz aktı törətməyə hazırlaşdığını, əsgərlərimizin erməni mülki əhaliyə atəş açdığını iddia etdi. Əgər sərhədlər delimitasiya edilməyibsə, sərhədlərin pozulduğunu və Azərbaycanın Ermənistana təcavüz etdiyini necə sübut etmək olar? Azərbaycan uzun müddətdir ki, bu məsələni gündəmdə saxlamaqla Moskva platformasında, Brüssel platformasında məhz sərhədlərin delimitasiya məsələsini qaldırmaqla, hətta bununla bağlı ilkin razılaşmanın əldə olunmasına baxmayaraq, Ermənistanın yenə sərhədlərin delimitasiyasından bağlı qərar qəbul etməməsi əslində Ermənistanın niyyətinin doğru olmasından xəbər verir. Azərbaycan Prezidenti Laçın rayonunda bayrağımızı qaldırarkən, bax bu tarixi hadisə zamanı bir daha ona toxundu, dedi ki, Ermənistan danışıqları imitasiya edir, sərhədlərin delimitasiyasından danışılır, ancaq heç bir xəritə üzərində, heç bir topografik material üzərində hər hansı bir delimitasiya işləri aparılmır. Bax, Ermənistanın mövqeyi bundan ibarətdir. Sülhpərvər deyil. Ermənistan yenə fürsət gözləyir ki, nə vaxtsa beynəlxalq münasibətlərdə baş verən hadisələr regional mövqeyi onun lehinə dəyişə bilər və o yenə təcavüzə hazırlaşır. Bax, elə sentyabr ayının 12-sindən 13-sünə keçən gecə Ermənistan ordu birləşmələrinin, yəni 44 günlük savaşdan sonra qalan mümkün o ordu birləşmələrinin hamısının, demək olar ki, bütün gücünü səfərbər edərək Azərbaycan sərhədi boyu təxribata əl atması da bax, Ermənistanın əslində niyyətinin göstəricisidir. Əslində isə gərginliyə səbəb məhz rəsmi İrəvanın törətdiyi təxribat olub. Azərbaycan dəfələrlə Ermənistana xəbərdarlıq edib ki, istənilən təxribata adekvat cavab verəcək və verdi də. Deməli, erməni başnazirin səsləndirdiyi cəfəng fikirlər əslində onun məkirli siyasətindən xəbər verir. O, gələcək təxribatları üçün don tikir və Paşinyan bu görkəmdə dünyaya daha cazibədar görünməyə çalışır. Eyni vaxtda Nikol dırnaqarası Böyük Hayastan vəd etdiyi xalqı üçün kiçik sığınacaqlar düzəltdirir. Nikol 20 dəqiqənin içində bir təşkilatı digərinə şikayət etməyə də macal tapır. Təhlükəsizlik müqaviləsi təşkilatında kollektivin rəğbətini qazana bilməyən Paşinyan BMT-yə giley güzar edir. Kollektiv təhlükəsizlik müqaviləsi təşkilatını regiona cəlb etmək istəyən Paşinyan bundan əlinin üzüldüyünü gördükdə başqa təhlükəsizlik mərkəzləri axtarışına çıxıbdır və BMT-nin tribunasını buna da alət edir. Əslində isə KTMT-ni regiona dəvət etməkdə Paşinyanın məqsədi KTMT-nin mümkün qüvvələrinin arxasında gizlənərək yenidən Azərbaycanı, Azərbaycan ərazilərini atəşə tutmaq idi. Və bu da baş tutmadı, çünki nəhayət bugün regionda regional aktorlar nəyin və nə üçün baş verdiyini görürlər, dərk edirlər. Paşinyan BMT tribunasından Ermənistanın Azərbaycanın ərazi bütövlüyünü tanıdığı halda Azərbaycanın bu tanımadan imtina etdiyini deyir. Halbuki rəsmi Bakı ən yüksək səviyyədə dəfələrlə bəyan edib ki, heç bir ölkənin torpağına iddia etmir. Əksinə, tarix dəfələrlə sübut edib ki, Ermənistan qonşularından ərazi uğurlayıb. Hətta konstitusiyasında Türkiyəyə qarşı ərazi iddiaları ilə bağlı maddə də var. Azərbaycan, Ermənistanın ərazi bütövlüyünü tanımaqla bağlı irəli sürdüyü 5 baza prinsipində öz fikirlərini səsləndiribdir. Ancaq Paşinyan Azərbaycanın ərazi bütövlüyünü necə tanıyır ki, BMT-nin tribunasından Azərbaycan ərazisində yaşayan etnik ermənilərin təhlükəsizliyi məsələsini qaldırır, onların hüquqları məsələsini qaldırır və beynəlxalq təşkilatları Azərbaycanın ərazisinə dəvət edir bu vəziyyətin qiymətləndirilməsindən bağlı. Göründüyü kimi, bu addımın özü, bu cümlənin özü Azərbaycana qarşı ərazi iddiasıdır.
Çox təəssüf ki, beynəlxalq təşkilatlar buna dərhal reaksiya verib, onun fikirlərinin Azərbaycana qarşı, qonşu ölkə qarşı ərazi iddiası məzmunu kəsb etdiyini onun diqqətinə çatdırmadılar. Paşinyan üçtərəfli bəyanatda üzərinə öhdəçilik götürüb ki, kommunikasiyalar açılacaqdır. 9-cu maddədə bu öz əksini tapıbdır. Ancaq BMT baş tribunasından özünün imza atdığı bu bəndi manipulyasiya etdi. Paşinyan dedi ki, Azərbaycan kommunikasiyaların açılması adı altında, Zəngəzur koridorunun açılması adı altında bizim ərazilərimizə əslində təcavüz etmək niyyəti güdür. Ermənistana ərazi iddiaları qaldırır. Əgər onda bu belədirsə, Paşinyanın məntiqinə görə o zaman Ermənistan hələ də bizim ərazilərimizi işğal altında saxlayır. Çünki biz Laçından Ermənistana dəhliz vermişik, humanitar koridor vermişik və ermənilər bundan istifadə edirlər. Belə olan halda necə olur ki, Laçın dəhlizi Ermənistanın Azərbaycan torpaqlarını işğalı kimi qiymətləndirilmir, ancaq Azərbaycanın Zəngəzurdan keçərək onun qərb rayonlarını birləşdirəcək yol, dəhliz və yaxud maniyyəsiz keçid və o bənddə yazıldığı kimi Ermənistan tərəfindən Azərbaycanın ərazi iddiası kimi qəbul edilir. Bax, burada məntiq harada qaldı? Paşinyan çıxışı zamanı dəfələrlə 10 noyabr tarixli üçtərəfli bəyanata istinad edib. Amma bu məsələdə də onun qeyri-səmimiliyi göz önündədir. Çünki erməni başnazir bu tarixdə özünün imza ataraq öhdəlik götürdüyü bəndləri etibarsızlaşdırmağa cəhd edib. Azərbaycanın istəyi isə həmin razılaşmanın tələblərinin yerinə yetirilməsidir. Məsələn, bəyanatın 4-cü maddəsinə əsasən, erməni silahlıları Qarabağdan çıxmalı idi. Bu prosesin Rus sülh məramlılarının bölgəyə girişi ilə paralel həyata keçirilməsi nəzərdə tutulmuşdu. Amma qeyri-qanuni dəstələr hələ də Qarabağdadır. Deməli, Ermənistan 2 ildir öhdəliklərinə əməl etmir, üçtərəfli bəyanatın tələblərini pozur. Bu azmış kimi təxribatlar törədərək regionda sabitliyin pozulmasına rəvac verir. Səmərqənddə keçirilmiş zirvə görüşünə qatılmayan erməni başnazirin üzünü qərbə tutması başa düşüləndir. Çünki son günlərdə Ermənistana təsəlli məktubları ancaq qərbdən gəlir.